Martın 26'sı seher saatlerinde dumanlı hava ve məhdud görme şəraitinden istifade eden gayri qanuni ermeni silahlı dəstələrinin üzvləri Azərbaycan ordusunun bölmelerine karşı təxribat törətməyə cəhd göstərib. Dərhal görülən tədbirlər nəticəsində gayri qanuni ermeni silahlı dəstələrinin üzvləri geri çəkilməyə məcbur edilib. Baş vermiş insident barədə Rusiya sülh məramlı kontingentinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə məlumat verilib. Azərbaycan ordusunun bölmələri sırasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.